Selamünaleyküm. Müdafiye Nazirliği videolar paylaştırdı. Ermeni bazalarının, Ermeni avtomobillerinin dağıdılması videoları paylaştırdı. Bana da maraqlı oldu, görəsən bunlar harada yerleşir bu bazalar. Biraz aktardım. Daha doğrusu bir iki üç gün de aktarırım. Axırı birinin yerini tapdım. Buna bakın. Ayrı drondu, ayrı porttu. Uçak pisti deyirlər Türkçe. Buna bakın. Ermeninin kendinde təyyarə eniş zolağı var. Çok da büyük bir yerdir. Bir balaca kent Aygipar'dı. Aygipar kendi diyorsan. Aygipar kendi ve yanında hava pist. Çok yol, samolyot yol. Buraya teyareler ne teyaresiymiş buraya gelen, burada kimler uçurmuş? Ya Ermeninin ele her kendinde bir teyare pisti mi var? Abi? Çok maraqlı. Özü de diyorsun bu hərbi təyyarə pis dedi. Bura bilirsiniz mi nədir? Baxın görün tanış gəlir mi bura? O uçan aparat belə eləyir. Yavaş yavaş böyle fırlanır. Adınızda mı? Hemen video. Burada sırayla maşınlar dayanmıştı. Avtomobiller iri. Ve burada da balaca bir vaz var idi. Şimdi bu az. Bu da həmin ştabdır. Hərbi gərargahdır. Yəqin ki, bu təyyarə idarə etmə yerini idarə etmə sistemidir bunlar. Bakırsınız oraya körpüye yola çıkan yerler bunlar. Bu baza Aygepar kəndindədir. Azərbaycanın postlarından 2 kilometr yarım aralı. İki kilometr aralıda bu boyda bu baza tikirlər ve bu bazanı vurmaqdan ötürü biz insansız hava aracı vasitəsilə gəlib burada bir UAZ-ı vura bilirik. Halbuki 20-30 dənə maşın var, hamısını da vurmaq olardı. Minalar elə mən bilən yaxşı məsafə uça bilir miyim? En azı 2,5 kilometre rahat vurabilir. Her bir baza kentten kentten 830 metre aralıda Ermeniler baza dikiyor. Buranı da bombalayıb eləsək, ki, burada bizim kendimizi bombalayırlar. Bax, burada deyir kələm əhmişik və bazamızı bombalayır Azərbaycan. Ona görə də biz bombalamırıq bunları. Uçan aparat göndəririk. Biri belki milyon dollardan baha. O da gəlir, burada qəşəng bir UAZ var, onu vurur, gedir.
Həmin videonu mən sizə göstərim. O bayaq gördüyümüz hərbi baza var idi. UAZ-ı dedim vurubdu. UAZ həmin bu UAZ-dır. Uçan aparatla vurdu və yanındakı daha bir avtomobil məhv olubdu. Mənim videomdur. Bu videonu qurdum. Ancaq YouTube bu videomu bağladı. Çox az insan baxdı. Yəqin ki, burada nəsə var ki, onu buraxmır YouTube. Çünki o özlərini qədər mədəni sayırlar ki, YouTube quranlar. Əgər partlayış, yanıq, ölü varsa, o saçı o videonu bağlayın. Bu bəx gördüyümüz bazanın içində yanan UAZ-dır. İndi mən sizə bunun canlı görüntüsünü göstərim. UAZ niyə yanır? Və nə tər yanır? Və ermənilər onu nə tər keçirirlər? De, həmin UAZ yanır. Ştabın içində görün nə qədər əskər var, nə qədər zabit var. Uçan aparatdan bir dənəsi də gəlsəydi, yəqin ki, hardasa bir 10 dənə leşi burada olardı. Həmin avtomobillərdi və yanır. Ermənin papağı düşürmüş. Bu videonu isə Müdafiə Naziri paylaşıb. Bu yeri hələ tapmamışam. Ancaq bu həminki peykdən sizə göstərdiyim yerdir. O 18-ci ilin çəkilişi deyən bu sırada duran o az sayılı maşınlar durur. Artıq maşın gələnlər isə çox maşınlar isə yeni gəliblər bunlar yəqin. Müharibəyə görə gəliblər. Burada Azərbaycanla müharibə eləyir deyir mənim güyək. Bəli, bu da həmin bizim uçan mərmi ilə dağıtdığımız UAZ maşın. Bu da bir başqa bazadır, erməni bazası. Bunları tapa bilməmişəm. Bu da videoda izah edirəm yerini, yurdunu, bazası. Bu videoda maraqlısı nə idi bilirsiniz mi? Ermənilər o dağıdılmış maşının şəkilini paylaşıbdır. Deyir ki, biz Azərbaycanlıları bugünə salır. Sonra internetə bu video düşdü. Ermənilər bir yavru oldu. Sağ olun, gecəniz xeyir. Sağ olun, salamat qalın.